gecə yenə də yuxu gəzirəm. Gözümdə yuxunun ünvanı çaşıb. Gecənin qoynundan misra üzrə. Misram da çaşqalıb, sözüm də çaşıb. Bu gecə yenə də xəyallar alıb, aparıb könlümü olub keçənə. Biçare könlüm də elə çaş qalıb. Sözü, ünü yetmir gəlib ötənə. Bu gecə yeryüzü yaman soyuyub. Ruhum da təklikdən yenə buz tutub. Tənhalıq biçilib boyuma mənim. Cismim tənha ruha yenə yas tutub.